Salam, hər birinizi xoş gördük. Hər birinizin də bildiyi kimi, dünənlərin mənim statusumda siz bu sual nümunəsi ilə tanış oldunuz. Yəni, qəbula hər keçən gün qəbul tipli bir sual işləyək layihəsi çərçivəsində mən sizlə statusumda bu sual nümunəsini paylaşdım. Və sual nümunəsində bizdən soruşulurdu ki, hansı çaylar Koriolis qüvvəsinə daha çox məruz qalır? Öncə onu vurğulayaq ki, Koriolis qüvvəsi nədir? Bu qüvvə necə təsir göstərir? Koriolis qüvvəsi fransız riyaziyyatçısı Koriolisin şərəfinə adlandırılmış bir qüvvədir ki, bu fırlanan cisimlərdə, o cümlədən yerdə nisbi hərəkətdə olan cisimlərə təsir edən qüvvədir. Yəni, coğrafi baxımından bu qüvvə şimal yarımkürəsində cisimlərin sağa doğru, cənub yarımkürəsində isə sola doğru meyl etməyə məcbur edən qüvvədir. Və bu qüvvənin çaylara necə təsir olur və necə baş verir? İndi sual əsasında bunu vurğulamağa çalışaq. Yəni bu qüvvə şaquli və yaxud başqa adla desək meridional şəkildə olan cisimlərə daha böyük qüvvə ilə təsir göstərir. Bu eləcə də bizim çaylarımıza da aid edilir. Və biz bu test nümunəsində meridional istiqamətdə uzanan çaylarımızı seçməklə testi doğru cavablandırmış olarıq. A variantında Amazon, Amur, Nil variantını görürük. Burada Amazon və Amur paralel istiqamətdə uzandığı üçün doğru cavab olaraq götürülə bilməz. Kür, Samur, Terek, bildiyiniz kimi Kür çayı paralel istiqamətdə uzandığı üçün doğru variant olaraq götürə bilmərik. Dnestr, Dunay, Ob, Dunay da bildiyiniz kimi paralel istiqamətdə uzanan çaydır. Ona görə doğru variant götürməyimiz doğru deyildir. D variantı Xuanxe, Lena, Volga. Burada da yenə də Xuanxe'nin paralel istiqamətdə uzandığını görüb doğru variant götürə bilmərik. Burada doğru variant E variantı olan Parana, Mekong, deməli Parana, Mekong və Nil cavabı olacaq ki, bizim testimizin doğru cavabı E variantında yer almışdır. Çünki bu cavabımızın doğru olmağının digər bir əsası ondan ibarətdir ki, bildiyiniz kimi yer kürəsi qərbdən şərqə doğru hərəkət edir və bu hərəkət nəticəsində Karlos qüvvəsi dediyim kimi şimal yarımkürəsində cisimlərin sağa, cənub yarımkürəsində sola meyl etməsinə səbəb olur və bu cisimlər su obyektləri, yəni çaylarımız, Parana, Mekong və Nil çayları ekvatora yaxın yerləşdiyi üçün fırlanma sürəti də ekvatordan qütblərə doğru getdikcə azalan ardıcıllıqla davam etdiyi üçün ən yüksək fırlanma sürəti ekvatordadır. Bu səbəbdən də doğru cavabımız elə E variantıdır.